Hamısıyla bəlkə etmişsin. İndi artı nazarlı bir haldır ki, yani müsəlmanlar arasında da var, hamıya aid eləmirik, yani əksəriyyətində. Toplumda Allah'ın haqqı barədə danışılanda Allah elimizə bərəkət versin, bizə dəstək verir. Görürsən Allah'ın haqqı tapdalanır və ya onun barədə həqarətli sözlər danışırlar. Görürsən soyuqqanlı yanaşırlar və ya sözlər başlığı deyir də ki, ağıllı olacağına biraz yüngülvara nəsihət verirlər. Amma nəfsə aid olanda, özünə aid olanda, özünün nəvinin şəxsi aid olanda əlini pısaq atır, digər şeylər atır, davi edir. Yəni sözümün canı sualım ondan ibarətdir ki, bu qul haqqını Allah'ın haqqından üstün tuturlar çox vaxt. Yani Allah'ın hakkı ile açık danışırlar. Çok yerlerde yani təbliğ olunur, danışılmıyor ki, şirk belədir, bir şirkdən çəkinir. Hələ danışırlar ki, filankəsin hakkı yedir, filankəs filankəsin hakkı yedir. Bak bunu inşallah bir dənə açıqlayarız ki, qul haqqını, Allah haqqını üstün tutanlar. Açıqlama Allah razı olsun. O sizi neyə görə elədi? O biz yenə dərsin əvvəlində, söhbətin əvvəlində dedik ki, hamısı qəlbdə Allah əzəmətləndirməyə bağlıdır. Bəli. Qəlbində kim daha çox əzəmətlidirsə, onu daha çox müdafiə eləyəcəksən. Onu daha çox sevəcəksən, ondan daha çox qorxacaqsan. Kimə qarşı qəlbində məhəbbət yüksəkdirsə, onu daha çox sevəcəksən, onu daha çox müdafiə eləyəcəksən, düzdürmü? Bu da onu göstərir ki, bəzi insanlar, onların qəlbində tövhid, onların qəlbində Allaha iman azdır, aşağıdır. Görürsən, sən demiş, qul haqları olanda çox danışırlar, amma görürsən, ətrafda nə qədər Allaha şərik qoşurlar, nə qədər üsyanlar var. Allah'ın haqqı tapdalanır. Görürsən, bəzi insanların qəlbi titrəmir. Hamısı qəlbdə Allahı əzəmətləndirməyə bağlıdır. Nə qədər çox Allah sevərsə, nə qədər Allah daha çox əzəmətləndirir, Allahdan qorxarsa, bir o qədər Allahın haqlarını qoruyub, Allahın haqlarını müdafiə eləyəcək. Aşağı olduğuna görə digər şeylər buna əzəmətli böyük görsənir. Falan kəs zina elədi, falan kəs oğurluq elədi, falan kəs orada bir cinayət edib kimisi öldürdü, gecə gündüz bunu danışır, nə bilim, gecə gündüz bunun çıxışları gedir və s. digər insanlar tərəfindən istəyir bu dindar olamazlar olsun, istəyir adi cahil insanlar olsun. Hamısı vallahi tövhidə qayıdan şeylərdir. Tövhidi möhkəm olan, tövhidi qüvvətli olan insan ən böyük dərdi nə olar? Tövhid onun ziddi olan şeylər. Tövhidi yaşamaq, deyək ki, ən böyük dərdim tövhidi həyata keçirmək, tövhidi yaşamaqdır. Ən böyük dərdim yer üzərində Allaha olan şirkdir, zülmdür, Allahın haqqına olan zülmdür. Ən böyük dərdi bu olar. Başqa dərdlər müsibətlərin yanında bu müsibət, bu dərd daha yüksək olmalıdır. İnsanlar cahillik içərisində, xurafat içərisindədir. Gecə gündüz görürsən Allah şərik qoşanlar var. Adi indi bu səfər ayında, düzdürmü qardaş? Bundan qabaq məhərrəmlik ayında görürsən, məhərrəmlik ayında daha çox şirk edirlər, daha çox küfr kəlmələr işlədirlər. Çünki Hüseyniyyələrdə, Kərbəlada, digər məbədlərində, Məşhəddə və s. yerlərdə görürsən, səhərdən axşama kimi mərasimləri keçirirlər, demədikləri, işlətmədikləri şirk, küfr kəlmələr yoxdur. Ağızlarından çıxır deyəndə ki, deyirsən, küfr edəndə ki, mən elə demədim, mənim ləhcəmdə dil başqa cürdür. Təsəvvür edirsən, o qədər adiləşir. Deyirsən, elə desən də, onsuz əqidən odur. Onsuz əqidələr odur, qardaş. Sufilər öz övliyalarını şirdiblər, Allaha aid olan vəsfləri veriblər öz övliyalarına. Yeri kainəti idarə edən qütblər var, nə hər qütb başına bir övliyadır, nə bilim, dirildən öldürən övliyadır. Bunlar da ki, öz imamlarını. Ona ibadət edirlər, Rəbbimdir. Abdülhüseyn, Abdüləli və s. görsən ki, hamısı Hüseynə, Əliyə nisbət özlərini, biz onların qullarıyıq, biz onların iti, köpəyi və s. görsən nə qədər kəlmələr, nə zəlilliyin sən vəsinə bax. Görsən öz mədrəsə, öz məbətlərində küfürlər, sözlər işlədirlər. Allah üsyan, zaten bunun əqidəsi budur da. Qiyamət günü insanları cənnət və cəhənnəmə salan kim olacaq? Əli olacaq. Qiyamət günü hökm onun əlində və s. nə qədər bundan belə sözləri var, qardaş deyirlər bunu. O yaşı orada deyək ki, fırlatdın, onunsa əqidəvi zaten bundan ibarətdir. Yəni, bununla daha çox mübarizə aparmaq lazımdır. Tövhid daha çox bizi maraqlandırmalıdır, şirk daha çox bizi narahat eləməlidir. Nə qədər qəlbimizdə tövhidi haqqını həyata keçirsə, vallahi deyirəm, yəni digər o müsibətlər, digər o cinayətlər tövhidin yanında aşağı olacaq. Biz o digər o cinayətlərə göz yumuruq. Biz demirik, onlar doğru edirlər, haqlar qorunmalıdır. İslam dini nə üçün gəlir? İslam dininin gəlmə səbəbləri var, düzdürmü qardaş? Yəni, insanın dinini, ağlını, malını, nəfsini qorumaq üçün, düzdürmü? Müəyyən zəruri olan 5 dənə şeylər var da. Dini qorumaqdır, ağlı qorumaqdır, nəfsi qorumaqdır, malı qorumaqdır, nəfsini, izi qorumaqdır. Yəni, 5 dənə qorunan şey, onlardan biri nədir? İnsanın dinidir, düzdürmü? Onlardan biri insanın ağlıdır, nəfsidir, malı. Bəli, biz demirik ki, kimisə haqqına girmək lazımdır, kimisə zülm eləmək lazımdır, kimisə malını qəsbkarlıq əlinə almaq lazımdır. Biz bunu danmırıq və deyib bunun əleyhinəyik.
Və deyir, bu şeylər eləmək olmaz. İslam dini bunu qadağan eləyir. Allah Subhanahu taala heç kəsin haqqına girməyi bizə buyurmayıb. Əksinə haqqları qorumağı, haqqları verməyi əmr eləyib. İstəyir böyük olsun, istəyir uşaq olsun, istəyir qadın olsun, fərq eləmir. Qonşun olsun, hamısının haqqını vermək lazımdır. Kafir olsa da belə, onun da haqqı verilməlidir. Ona da zülüm eləmək olmaz. Kafir ola ola. Amma Allahın haqqı birincidir. Bax, biz ən çox bununla rahat eləməlidir. Bu da hamısı dediyim kimi tövhidin zəifliyindəndir. Haqqı ilə tövhidi yaşamadığımıza görə, haqqı ilə həyata keçirdilmədiyimizdə bizdə belə naqisliklər var. Təbii, indi bu hamıda elə deyil, Allahın müvəffəq etdiyi qullarından başqa. Lakin elə insanlara görə, doğrudan da ətrafda baş verən digər cinayətlər, haqsızlıqlar ona daha çətin gəlir, daha ağır gəlir. Nəinki yer üzərində baş verən ən böyük şirk cinayət olan, ən böyük cinayət olan nə şirk. Tövhidin ziddi də əksidir. Allahın haqqı tapdalanır. Bu daha çox bizi nahat edilməlidir.